Trump'ın fikrincə, Amerika hazırki atom potensialı ilə xeyli geridə qalıb. Trump Amerikanın konkret hansı ölkədən geri qaldığını dəqiqləşdirməyib. Amerikanın atom sahəsində heç kimdən geri qalmaq fikri yoxdur. Biz də başqaları kimi potensialımızı genişləndirəcəyik. Bunu isə Trump'ın atom arsenalının genişləndirilməsi bəyanatına şərh verən Ağ Evin mətbuat katibi Sean Spicer deyib. Trump açıq şəkildə bəyan etdi ki, Amerika bu sahədə üstünlüyü heç kimə verməyəcək. Əgər digər ölkələr atom potensialına malikdirlərsə, bu sahə də üstünlük Amerikada olacaq deyə Spicer qeyd edib. Mətbuat katibinin sözlərinə görə Washington əslində buna heç də can atmır. O qeyd edib ki, Reuters-ə müsahibə zamanı Trump'a verilən sual başqa ölkələrin atom arsenalının genişləndirilməsi ilə bağlı olub. Bizim məqsədimiz Amerikanın bu sahə üzrə bütün dünyada üstünlük saxlamasına əmin olmaqdır. Əgər digər ölkələr atom potensialını artırarsa, biz buna sakitcə kənardan baxmaq niyyətində deyilik və buna yol verməyəcəyik deyə Spicer qeyd edib.